çok idi, indi daha biraz az. Efirlərə çıxıram düzdür, amma yeni bir mahnı çıxardanda və yaxud da yeni klip və yaxud da hansısa bir proyekt olanda çalışıram ki, çıxın ki, insanlar da yorulmasınlar və efirə çıxanda yeniliklə görsünlər. Həm də ki, belə deyək də, yaxşı verilişlər də azdır, seçib çıxıram, etiraf eləyəcəm. Mən biraz qalmadaldım, bəli, qaçıram. Bir-iki dəfə düzdür adım hallanır, normaldır. Amma çalışmışam, bacardım qədər qalmaqaldan uzaq qaçım, çünki heç vaxt istəməmişəm və heç vaxt da o yoldan hansısa bir saytların mənim haqqında danışmağını istəməmişəm, həmişə uzaq qaçmışam. Yəni çalışmışam ki, ekrandan kənarda, yəni kamera arxasında həll edim bu məsələləri. Konsert gözlənilir mi? Çox gözəl bir sual verdiniz, inşallah, bəli. Laf böyük konsert olacaq, yeri hələ dəqiqləşdirməmiş, amma böyük konsert olacaq, inşallah. Vaxtı da xəbər eləyəcəm sizə. Yəni özümə görə dinləyicilərim var, əminəm ki, gələcəklər. Çünki çoxdandır məndən konsert gözləyirlər, ona görə hər kəsi gözləyəcəm və anons eləyəndə də sözlərimi bildirəcəm. Ümumiyyətlə, mən düşünürəm ki, konsert eləyəndə çox götür-qoy eləmək lazımdır. Niyə? Çünki düzgün insanlar bir dəqiqə çox azdır. Düzgün insanla işləməlisən, düzgün komanda ilə işləməlisən. Özünüz bilirsiniz də, biraz elə proseslər var ki, əsəb olur, stres olur və yaxud da nəsə çatışmamazlıq olur konsert qabağı. Ona görə demək istəyirəm ki, düzgün komanda hal-hazırda yığıram, artıq demək olar ki, hazırdır. Mən işlədiyim insanlarla 7 il, 8 il, 10 il dostluqlarım, münasibətim olub. Sadəcə olaraq, məndə bir dənə minus, öz mənfi xüsusiyyətim var ki, çox yaxına buraxıram və sonra da onun həmişə əziyyətini çəkirəm. Mən düşünürəm ki, dostluq ayrı bir şeydir, iş prinsipi ayrı bir şeydir. Gələk işlə dostluğu bir-birinə qatmayasam. Qatdınsa, yəni axırda bir söz çəp gələcək, ya nəsə olacaq. Hatta məndən işləməyən dostlarım var ki, mənə həqiqətən təmənnansız. İçdən hiss edirəm ki, yardım edirlər. Ümumiyyətlə, müğənninin yanında onu sevən insan olmalıdır mütləq. Yəni, müğənninin sənətini sevən, əgər Günay İbrahimli ilə kimlərsə çalışırsa, mütləq onu doğrudan, həqiqətən, ürəkdən sevməlidir. Sənətinə, özünə hörmət eləməlidir ki, o qalan maddiyyatdır, maaşdır və yaxud da, nə bilim, faizdir. Onlar bircə ikinci planda gəlir, valla. Əgər bir işə can yandırıldısa, bilin ki, mütləq o iş uğurlanmayacaq. Əgər bir işdə ancaq, məsəl üçün, nəyəsə xətirinə işləyirəmsə, bilin ki, o iş sona qədər getirəcək. Günə, əvvəl müğənnilərin burunları, yanaqları, dodaqları oxşayırdı. İndi müğənnilər bədən formalarını birbirlərini oxşadırlar. Sən bu əməliyyatlara münasibəsi necədir? Bu haqda danışardım ki, ümumiyyətlə, mən əməliyyatlara pis baxmıram. Amma yerindən. Son zamanlar bəli, hamı bir-birini oxşuyur, oxşuyur. Ya çox bərbat görünür, yəni mən efir vasitəsində deyirəm ki, elə bilmir ki, yaxşı görünürsünüz, çox bərbat görünürsünüz. Yəni, əməliyyat eləyəndə də, çünki təbii eləyəndə, yəni təbii formada eləsəniz, heç də pis görünməzdir. Valla bizdə müğənnilərdən də var ki, əməliyyat eləyiblər, çox da belə səliqəli görünürlər. Amma həddən artıq çox eləyəndə o çox pis görünür. Bir çox müğənnilər də yenə başladı deputatlığa namizəd olmaq istəyini dilə gətirmək. Sən kimisə görürsən mi müğənnilər arasında deputatlığa namizəd? Kimlər ki, namizədliyini verib, xeyirli uğurlu olsun. Bilmirəm, elə bir fikrim yoxdur hələ ki. Günah şiddət görüb mü və yaxud görsə bunu gizlədər mi? Mən elə bir böyük, belə qlobal belə şiddət görməmişəm. Bəli, valideynlərim uşaq vaxtı mənə danlayıblar da, yəni belə bir hadisələr yaşamışam. Amma biz əslində burada, orada çarxlarda da izlədik ki, qadınların yaşadığı kişi-qadın münasibəti eləcə də, yəni çox elə görüntülər vardır ki, əsl şiddət məncə o sayılır. Elə bir şiddət yaşamamışam, amma yaşasam yəqin ki, gizlətmərəm. Mən çünki kompleksli insan deyiləm, gizlətmərəm. Bir münasibətdə bir hadisə baş verəndə, gələ bir tərəfli qulaq asmasan da, qadın əlbəttə ki, öz tərəfini saxlayacaq, kişi də öz tərəfini. Amma burada kişi qadını əl qaldırıbsa, şiddət varsa, mən buna qətiyyən razı deyiləm. Şiddətə ümumiyyətlə yox demək lazımdır. Bunun başqa yolları vardır. Yəni, bir-birini insanlar oturub danışa bilər və yaxud da ağsaqqal, ağbürçə, böyüklər oturub söhbət eləməlidir, bir yola gətirməlidir. Əgər alınmırsa, boşanmalıdır. Amma şiddət qətiyyən yoxdur. Qadın-kişi münasibətlərində Günay nəyə bağışlamaz? Mən yalanı bağışlamaram. Yəni, yalan insan danışdıqca gözümdən düşə bilər.